Qazax şəhərində yaşayan Mahmudovlar ailəsinin bugün qonağı var. Bu da Novruzun adətlərindən biridir. Bayram günlərində heç bir ev qonaq qarasız olmur. Novruz insanları bir araya gətirir. Qohum əqraba, qonum qonşu bayramlaşır, hal-əhval tutur, sevinclərini bölüşürlər. Bugün bayramın səhəri, bacım bir də qonaq gəlmişəm. Ona görə gəldim bayramlarını təbrik edim. Bugünkü günün bayramlaşma günümüzdür bizim bu özəl bayramın. Bugünkü günü nişanlı kızların dalına xoncalar aparılır, gedilir. Bugünkü günü küsürlər barışır, uşaqlar sevindirilir. Bu bizim ən əziz bayramımızdır, özəl bayramımızdır. Mətbəxtə isə plov dəmlənir. Çünki Novruz bayramında süfrədə mütləq plov olmalıdır. Üstəlik də evə əziz qonaq gəlib deyə yeməklərin şahı plov bişirilməlidir. Digər yeməklər də olacaq. Süfrə müxtəlif şirniyyatlarla bəzədilib. Bugün gözəl təyamlar hazırlayırıq. Aş dəmləmişik, gözəl. Cücə pişirmişik. Çöldə yeməklərimiz hazırlanır. Aş mütləq stolda olmalıdır. Aş hazırlanmalıdır stola. Cücəsi hazırlanmalıdır, kavabı hazırlanmalıdır, dolma hazırlanmalıdır. Evində kim nə gözəl, ən gözəl ləziz yeməklər bugün hazırlanmalıdır. Novruz öz təmtərağı ilə hər evdə qeyd olunur. Uşaqlı böyüklü hər kəsə sevinç bəxş edir. Mahmudovlar ailəsi də qonaqları ilə birgə bu bayramı könül xoşluğu ilə keçirirlər. Bir-birini təbrik edir, ailələrinə, xalqımıza firavanlıq, bolluq, əmin-amanlıq arzulayırlar. Birazdan qürbətdəki qohum qardaşa da zəng vurub, onların da bayramını təbrik edəcəklər. Al-Məmməd Nəbiyev, Sabir Vilalov, Az TV Xəbər.